videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ukrayna Silahlı Qüvvələrinin hava hücumundan müdafiə bölmələri ruslara məxsus 5 puan vurub. Telegraf.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı bildirib. Məlumata görə, hərbi hava qüvvələri son sutka ərzində 21 zərbə indirib. Stat. 17-si silah və hərbi texnikanın cəmləşdiyi əraziyə, 2-si dayaq məntəqəsinə, 2-si isə düşmənin zenit raket komplekslərinin 2 mövqeyinə olunub. Bundan başqa raket qoşunları və artilleriya bölmələri komandanlıq məntəqəsini, canlı qüvvənin, silah sursatın və hərbi texnikanın cəmləşdiyi 2 ərazini, RLS-i və digər mühüm hərbi obyektlərini məhv edib. Statın sonu. Svatovo qəsəbəsində də ona qədər sərnişin və döyüş sursatı olan 5-ə yaxın yük maşını məhv edilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.